Salam kanalıma hoş geldiniz. Bugün mən zəncəfir prenikləri hazırlamışam və onları bəzəmişəm. Bu cür prenikləri siz öz uşaqlarınızı sevindirə bilərsiniz. Ya bu prenikləri isti-isti belə bir çubuqlara taxıb, ya da ki belə bir dəlik açıb onları yolkadan asa bilərsiniz. Gördüyünüz bu gözəlliyi siz də yaratmaq istəyirsinizsə, bu videonu sona qədər izləyin. Zəncəfirli xəmir üçün bizə kereyağı, yumurta, şəkər tozu, soda, ədavalar, un və bal lazım olacaq. Balı indi ocağın üstünə göndərdim. Balımız artıq ərimək üzrədir. Ədavaları bura əlavə edirəm. Balımız artıq demək olar ki, hətta qaynamaq üzrədir. Kereyağını da bura əlavə edirəm. Yağımız bunun içində ərisin. O vaxta qədər də yumurta ilə şəkər tozunu çalacağım. Yağımız əridi, indi bura soda əlavə edirəm. Gördüyünüz kimi bizim balımız artdı. Bu çayını sodanı əlavə edəndən sonra baş verdi. İndi biraz soyusun, yumurtaları da əlavə edəcəm. Məqsədimiz şəkər tozunu tam əritməkdir. Hissə-hissə unu da əlavə edirəm. Mən artıq bu xəmiri masanın üzərində yoğuracam axıra qədər. Ona görə ki, xəmir artıq bərkiməyə başlayır. Masaya biraz un səpişdiririk və bu xəmiri keçiririk masanın üzərinə. Xəmirimiz hazırdır. Bu xəmir biraz elə belə biraz yapışqan kimi olur. Bundan artıq buna yenə də un əlavə eləmək lazım deyil. Bunu indi bu xəmiri qoyacağım paketə və qoyacağım soyuducuda qalsın bir neçə saat. Paketə qoyub bu cür hamarlayıram ki, sabah işləməyə də rahat olsun. Xəmiri soyuducuya göndərirəm. Xəmirim gecə soyuducuda qaldı. İndi bunun bir hissəsini kəsib, qalanını yenə də soyuducuda saxlayacağım ki, yumuşalmasın. İndi mən belə bir şey eləyəcəm. İki paketin arasında qoyub pudur yayacağım. Prenikləriniz hazırdır. 7 dəqiqə pişib, arxalarında rəngini görürsünüz. Özünündə çox yumuşaq və çox ətirli bir prenikdir. İndi bunları qoyuruq soyumağa.
Ondan sonra üstünü bəzəyəcəyik. Rəngliklərinizi yolkaya asmaq istəyirsinizsə, nə qədər istidir, belə bir tulbiçka ilə buradan yüngülcə bir dəlik açırıq. Nə qədər ki bunlar istidir, belə bir şey eləmək istəyirəm. Belə qoyacağım bunları soymağa. Bu yolkanı astar tərəfindən bəzəyəcəyik, ona görə ki, yolka da asılacaq.